Azərbaycan Vətən Müharibəsi qazilərinin sağlamlığını itirmiş keçmiş hərbiçilərin əmək bazarına qaytarılması üçün ciddi layihələr həyata keçirir. Qazilərin çalışaraq pul qazanması onlarda özünə inam hissini artırır, həmçinin onlara hər ay verilən pensiya və müavinətlərə əlavə dəstək olur. Dövlətin qazilərə müxtəlif kanallarla ödədiyi müavinətlərin toplam həcmi elə də az deyil. Məsələn, 3-cü qrup əlil üçün verilən pensiya və müavinətlərin toplam aylıq məbləği 480 manata yaxındır. Bu, ölkədə müəyyən edilmiş minimum əmək haqqından 1,6 dəfə çoxdur. 2022-ci il yanvarın 1-dən Azərbaycanda minimum əmək haqqı 300 manat müəyyən edilib. Lakin bu, ölkə üzrə orta maaş göstəricisinə hələ çatmır. Dövlət Statistika Komitəsinin məlumatına görə 2022-ci ilin yanvar-may aylarında Azərbaycanda muzlu işçilərin orta aylıq maaşı 825 manat təşkil edib. Sağlamlığını Azərbaycanın ərazi bütövlüyünün təmini yolunda itirmiş bu şəxslərin aylıq gəlirlərinin orta aylıq maaş səviyyəsinə qaldırmağa ehtiyac var. Vətəndaşların Əmək Hüquqlarını Müdafiə Liqasının rəhbəri Sahib Məmmədov Real TV-yə müsahibəsində bildirib ki, Azərbaycanda qazilərin və şəhid ailələrinin sosial vəziyyətinin yaxşılaşdırılması üçün müxtəlif istiqamətlərdə fəaliyyət göstərilir. Qanunvericiliklə imtiyazlar, güzəştlər nəzərdə tutulur. Bizdə 3 xətt göstərmək olar. Biri sığorta tərəfidir, bu sığorta olunur hərbiçilər. Dövlət xətti ilə edilən yardımlar, güzəştlər, müavinətlər, pensiyalar və digər imtiyazlardır. Bir də qeyri-dövlət xətti ilə, məsələn, bizdə Heydər Əliyev fondu var, Yaşad fondu var, digər müəyyən mənbələr var ki, qeyri-dövlət, qeyri-hökumət xətti ilə deyək, bu şəxslərə yardımlar edilir. Üç istiqamətə böləkdə bunlar. Biri, məsələn, deyək ki, müavinət, pensiya və yaxud da bu digər pul vəsaitlərinin alınmasıdır. İkincisi, deyək, mənzillə və yaxud da avtomobillə təminatdır. Üçüncüsü, onların məşğulluğun təmin edilməsidir. Əslində, qazi və şəhid ailələrinə edilən digər yardımlar müavinətləri xeyli üstələyir. Məsələn, indiyə kimi qazilərə və şəhid ailələrinin təmsilçilərinə 3600-ə yaxın mənzil verilib. Ümumiyyətlə, bu il üçün daha 1100 mənzilin və fərdi evin bu kateqoriyadan olan insanlara təqdim edilməsi nəzərdə tutulur. Bu addımın əsas hədəfi bu kateqoriyadan olan insanların maddi vəziyyətlərinin yaxşılaşdırılması, onların kirayə yükündən azad edilməsidir. Azərbaycanın gördüyü bu tədbirlərin dünyada analoğu yoxdur. Bu barədə ölkə başçısı İlham Əliyev bu ilin 6 ayının yekunlarına həsr olunan müşavirədə xüsusi olaraq danışıb. Müharibədən sonra bir çox şəhid ailələrinə və müharibə əlillərinə dövlət tərəfindən mənzillər verildi və hesab edirəm ki, bu il Bakı şəhərində bu məsələ artıq tam həll olunacaq. Keçən il 3000 mənzil və fərdi ev verilmişdir, bu il 1500. Mənzil və ev verilir. Bütövlükdə 1-ci və 2-ci Qarabağ müharibəsinin şəhid ailələri və müharibə əlillərinə 12500 mənzil verilib. İndi Ermənistanda nə qədər verilib? Sıfır. Bir koma da verilmir, bir daxma da verilmir. Yəni biz əlbəttə ki, Ermənistanla özümüzü müqayisə etmək istəmirik heç cür, amma bu reallıqdır. İndi o qədər dünyada müharibələr olub. Bizim bölgəmizdə, bizim coğrafiyaya yaxın olan yerlərdə, başqa yerlərdə hansı ölkə bunu edir? Mənə desinlər, mən eşitməmişəm. Ona görə eləmirik ki, bununla öyünə. Ona görə eləyirik ki, bunu mənəvi borc bilirik və edirik və edəcəyik. Dövlət başçısı xüsusilə vurğulayıb ki, növbədə olan bütün şəhid ailələri yaxın gələcəkdə evlərlə təmin ediləcək. Qeyd edək ki, Azərbaycanda görülən işlər Sovet İttifaqında analoji tədbirlərdən qat-qat səmərəli və geniş əhatəlidir. Düzdür, Sovet İttifaqında 2-ci Dünya Müharibəsi əlillərinə qarşı buna bənzər addımlar olub, lakin Sahib Məmmədov bunun müharibədən çox sonra Brejnev dövründə baş verdiyini xatırladır. Müharibədən sonrakı ilk illərdə isə əlillər barədə ümumiyyətlə heç danışılmayıb. İkinci Dünya Müharibəsindən sonra əlilliyi olanlar heç ümumiyyətlə görünmürdü, onları yığışdırmışdılar.
bir dənə göstərə bilmərsiniz ki, o dövrün o 60-cı illərə qədər paradında 50-liyi olan bir veteranı iştirak eləsin. Ümumiyyətlə, cəmiyyət onları gizlətmişdir. Sonradan əlbəttə bu 60-cı illərin sonu 70-ci illərdə müəyyən proqramlar başladı onlara münasibətdə. Arxa cəbhədə çalışanlara da nə bilim, hansısa bir stimullaşdırıcı, medal və s. təqdim etdi. Sonra maddi, nə bilim, avtomobillə təminat, mənzillə təminat kimi məsələlər sonradan başladı. Amma bununla belə Azərbaycanın qazilərə və şəhid ailələri ilə bağlı siyasətinin ana xəttində bu insanların məşğulluq məsələsi dayanır. Bizdə bu məşğulluğun təmin olunmasında da bir neçə fərqli istiqamət var. Məsələn, deyək ki, məşğulluq marafonu keçirildi. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Dövlət Məşğulluq Agentliyinin təşəbbüsü ilə keçirildi. 2400-dən yuxarı şəxs həmin o məşğulluq marafonu çərçivəsində müvafiq işlərlə təmin olunub. Özünə məşğulluq proqramına təkcə bu kateqoriyaya aid deyil, bütün əhaliyə aiddir. Yəni o deyək ki, təminatı aşağı olan əhali, işsiz əhali, müəyyən o kriteriyalara cavab verən əhali qruplarına aiddir. Amma prioritet, yəni bu deyək müharibədə şəhid ailələridir, müharibədə xəsarət alaraq əlilliyini itirənlər üçün prioritetdir. Onların da təxminən 8 minə yaxınlaşır artıq belə deyək bu proqrama cəlb olunanların sayı, amma yenə də ehtiyac var. Çünki belə şəxslərin sayı bir neçə dəfə çoxdur. Biz həmişə danışanda yalnız vətən müharibəsinin nəzərdə tutmamalıyıq. Bütövlükdə bu 30 il davam edən birinci Qarabağ müharibəsi, atəşkəs dövründə baş verənlər, o lokal müharibələrin iştirakçıları vardı. Bunlar məsələn tutaq ki, aprel döyüşləri və Tovuz döyüşləri və s. Yəni o cümlədən indi vətən müharibəsi. Bütün bunların sayı kifayət qədər çoxdur. Və ona görə də bu rəqəm indi bizə nə qədər böyük görünsə də, məsələn 8 minə yaxınlaşır özünə məşğulluğa cəlb olunanlar, amma hələ də kifayət deyil. Qazilərin əmək bazarına qaytarılması onların sağlamlığında yaranmış əngəllərin aradan qaldırılması ilə paralel gedir. Bu reabilitasiya məsələləri bu davamlı bir prosesdir da, bu həm də geniş prosesdir. Reabilitasiya dedikdə, məsələn, tutaq ki, sağlamlığını itirmiş şəxslərin sağlamlığının bərpasıdır. Onların müxtəlif vasitələrlə təmin olunmasıdır. Tutaq ki, ortopedik vasitələrlə təmin olunmasıdır da, məsələn, tutaq ki, ətrafların itirilməsi ilə bağlı protezləşmədir. Hərəkət məhdudiyyəti varsa onlara, deyək, müvafiq o hərəkət edən arabalarla təmin olunmasıdır. Onların, deyək, mütəmadi olaraq reabilitasiya proqramlarına, o cümlədən tibbi və sosial reabilitasiya proqramlarına cəlb olunmasıdır. Bu protezlər ayaqlarını və əllərini itirmiş qazilərin fiziki qüsurlarını bəzən tam aradan qaldırır. İki ayağını itirmiş qazilərin futbol oynaması və ya çimərlikdə əsasız gəzməsi barədə görüntülərə, hətta sosial şəbəkələrdə də rast gəlmək olur. 2020-ci ilin sonlarından başlayaraq, Azərbaycanda əlillərin yüksək texnologiyalı protezlərlə təmin olunmasına başlanılıb və 300 adamın sağlamlığı bu protezlərlə bərpa edilib. Təbii ki, dövlətin qazilərə göstərdiyi bu qayğı onların maddi vəziyyətini yaxşılaşdırmaqla yanaşı, onlarda ruh yüksəkliyi yaradır. Vətənə və dövlətə inamı artırır. Bu isə bütövlükdə Azərbaycanın bir siyasi və iqtisadi güc mərkəzi kimi möhkəmlənməsinə xidmət edir.